Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Bugün sizləri Binə qəsəbəsində, mərkəzə çox yaxın, poliklinikaya çox yaxın, Vaqif küçəsindən də bura yol var. Hər iki tərəfli asfalt yola çıxan, demək olar ki, ana 160-ın yoluna 300-250 metr məsafada bir dənə belə bir gözəl bir evimiz satışa çıxdı. Bəri başdan qiymətini deyirəm, qiymət 67 min manat deyilir. Birinci sizi içəri ilə tanış edim. Evdə işlənən materiallar, evdə istifadə olunan bütün materiallar hamısı tam keyfiyyətli materiallardır. Bir onda 8 soğuk torpaq sahəsindədir. Bütün kommunallarda var, azər su, qaz, işıq, yəni hamısı tam olaraq qaydasındadır. Həyətin gözəl vurulmuş aqlayı, dizaynı, burada suyun trapı, yəni həyətdə su qalmır, klon tam ol bəqliyi ilə verilib. Burada kombi yeridir. Yəni, hamısı tam qaydasındadır. Yəni, burada bunun üstünü örtməyə ehtiyac yoxdur. Tam olaraq 14 daş hündürlüyüdədir bura. Dəyərli izləyəcəm, geniş bir yerdir. Burada hər hansı bir şey də görmək olar, otaq kimi deyiləmək olar. O qıraqların nəmişliyi, burada nəmişliyi olmayan göstərmir. Beton təzə tökülübdür, ya bir balaca nəm qalıb, qurumuyub ələ tam. Gördüyünüz ki, hamısı təməli də var, təməlinə kimi betondur, mərtəb arası beton, krişəsi beton. Yəni ki, tam olaraq, tam ideal bir evdir. Yəni ki, o qiymətə dəyən bir evdir. Dəyərli izləyicilər, qalxırıq, sizi evlə tanış edim. Gözəl zövqlə işlənmiş, pilləkan bizi qarşılayır, hamısı qəşəng, evdə nə işlənibsə, hamısı tam olaraq keyfiyyətli materiallardır. Bunun tarsofqası nə kimi, hamısı? Daxil olan kimi bizi koridor qarşılayır. Daxil olan kimi sol tərəfdə mətbəx. Mətbəx abonə boyda. Geniş bir mətbəx. Hamısında aboyları tam olaraq zövq uyğun olduğuna görə, yəni özü vurub, zövqlə vurub, qəşəng vurub. Bura bir yataq otağı. Bura ikinci bir yataq otağıdır. Qapılar, hamısı taxta, yəni qəşəng keyfiyyətli qapılardır. Bura sanitar qovşaqdır, hamam, tualet belə deyil, istif oldu, ikisini də kollektivi, hamısı buradandır, açıb bağlamaq olar. Burada bizim gözəl, geniş qonaq otağımız yerləşir. Yəni qonaq otağı, twisted yeri, hamısı yəni tam-tamına işlənilib. Dəyərli izləyicilərim. Dediyim kimi, evin qiyməti 67 min manata satışı çıxıb. Əgər indi reallıq olsa, indi 5 aşağı 5 yuxarı razılaşaraq gedər. Oldu, bizi izlədiyiniz üçün. Təşəkkürlər.